İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi daim xüsusi qayğıya ihtiyacı olan uşaqların tibbi müayinələrini həyata keçirir. Həmçinin onların sağlamlıqlarının qorunması ilə bağlı layihələrə dəstək olur. Məsələn, ötən il bir neçə uşaq evində təşkil olunan tibbi müayinələr buna nümunə ola bilər. Həmçinin qeyd etmək istəyirəm ki, göz klinikası tərəfindən internat məktəbində təhsil alan 18 uşağın göz əməliyyatları ilə bağlı bizə müraciət olunmuşdur və agentliyimizin dəstəyi ilə xidmətlər zərfi çərçivəsində bu əməliyyatlar həyata keçirilmişdir. Bir yandan fiziki qüsurlarının olması, onların görmə zəifliyinin də paralel olaraq olması onların həm əqli inkişafının geri qalmasına, həm də həyatlarının davam eləməsinə ciddi xələl törədir. Həm balaca uşaqlarımız var, həm böyük uşaqlarımız var, həm görməyən gözlər var, həm görən normal gözlər var. Sırf kosmetik cəhətdən bunları düzəldəcəyik. Hər əməliyyatlarımız 15-20 dəqiqə yəni ki, icra olunur. Məncə, yəni əlimizdən gələni bu uşaqları doğrudan da ürəyimizdən gəlir və köməklik tərəfini, yəni ki, biz tərəfdən nə lazımdır, hamısı olunacaq. İcbari tibbi sığortanın dəstəyi ilə bugün 4 uşaq əməliyyat eləməyi planlamışıq və hər birində ağır çəplik növü, həm üfüqi, həm vertikal əzərlərdə işləyirik. Dəstəyə görə İcbari tibbi sığortaya və Bada Medical Center-a təşəkkürümü bildirirəm. Bildirmək istəyirəm ki, biz agentlik olaraq bu istiqamətdə işlərimizi daim davam etdirəcəyik və çalışacağıq ki, sağlam gələcəyə sağlam addımlarla ilerləyək.